oftalmoloq, Azərbaycanın əməkdar elm xadimi, tibb elmləri doktoru, professor, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü Zərifə Əliyeva. 1923-cü il aprelin 28-i Şərur rayonunun Şahtaxtı kəndində Azərbaycan dövlət və elm xadimi professor Əziz Məmmədkərim oğlu Əliyevin ailəsində dünyaya gəlir. 1932-1942-ci illərdə orta təhsil alan Zərifə Əliyeva Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olur və 1947-ci ildə oranı əla qiymətlərlə bitirir. Həmin il Moskva şəhərinə yollanıb, Ümum İttifaq Mərkəzi Həkimləri Təkmilləşdirmə İnstitutunun 2 illik ixtisaslaşdırma kursunda həkim oftalmoloq ixtisasına yiyələnir. 1949-cu ildə vətənə qayıdan Zərifə Əliyeva Azərbaycan Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunda elmi işçi kimi fəaliyyətə başlayır. 1950-ci ildə isə aspiranturaya daxil olur və həkimlik fəaliyyəti ilə yanaşı elmi axtarışlarını davam etdirir. Həmin dövrdə Azərbaycanda gözü zədələyən, hətta körlüğa səbəb olan traxoma infeksion xəstəliyi geniş yayılmışdı. Zərifə xanım elmi fəaliyyətinin ilk hissəsini traxoma xəstəliyinin müalicəsinə həsr edir. 1960-cı ildə traxomanın digər terapiya üsulları ilə birlikdə sintomisinlə müalicəsi mövzusunda namizədlik dissertasiyasını müdafiə edən Zərifə xanım 1967-ci ilə qədər oftalmologiya institutunda böyük elmi işçi vəzifəsində çalışır. Həmin il Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun göz xəstəlikləri kafedrasına dosent vəzifəsinə dəvət edilən Zərifə xanım 1977-ci ildə Azərbaycanın bir sıra kimya müəssisələri işçilərinin görmə orqanlarının vəziyyəti mövzusunda yazdığı dissertasiya işini müdafiə edir və tibb elmləri doktoru dərəcəsini alır. Dissertasiyanı müdafiə etdikdən bir qədər sonra Zərifə Əliyeva həmin institutun oftalmologiya kafedrasının professoru seçilir, 1983-cü ildən isə həmin kafedranın müdiri olur. 1981-ci ildə oftalmologiyanın inkişafına verdiyi böyük töhfəyə görə professor Zərifə Əliyeva oftalmologiya aləmində ən yüksək mükafata, Sesseri Tibb Elmləri Akademiyasının Mikhail Averbax adına mükafatına layiq görülür. 12 monoqrafiya və dərsliyin, 150-yə yaxın elmi işin müəllifi olan Zərifə xanım, böyük xidmətlərinə, çox illik elmi tədqiqat işlərinə görə 1983-cü ildə Azərbaycan Respublikası Elmlər Akademiyasının akademiki seçilir. Zərifə xanım 1954-cü ildə Ulu Öndər Heydər Əliyevlə ailə qurur, onların Sevil və İlham adlı iki övladı dünyaya gəlir. 1985-ci il aprelin 15-də Moskva şəhərində vəfat edən Zərifə xanımın cənazəsi 1994-cü ildə Bakıya gətirilərək Fəxri Xiyabanda, atası Əziz Əliyevin yanında dəfn edilir. Milli Oftalmologiya Mərkəzi və Naxçıvan Şəhər Poliklinikası Zərifə Əliyevanın adını daşıyır.